din terapi. Nasıl? Hadi servis. Eğer bunlar kursi çıkan bu biraz kumar tutun verdin. Çi? Eğer kursi çıkan bu kendini kursi verdin. Eğer siz şuna kum verdin. Biz aspektler olur. Tabi fiştir. Böyle de başka yüzünü kullanıyor. Hattı böyle, hattı da bir tarafı hattı, bir tarafı hattı, bir tarafı da. Çıkmak mı? Geçişi bu da şu an önemli. Bizi çıkmak mı? Yok, ne çok ağrıyor bir şey. Barış kuşu. Barış yok. Ne? Barış yok. Ya uyuyor beni, hadi bize güzel bir şeyle, bak bunu. Bəli, çənsəri ki, mən işinim işləsəm. İşin hər moğa deliş bəri saz, bəri musiqi təngmişə pişə, mən miyəm? Əbəti, işin rabitəyi ziyadi ba mərdum nədərən, qeyri çən nəfər. Həmin saz o musiqi ki, bəisi irtibat imam şudu. Migən, 30 sələ ki, vəziyyət ruhiş bəhəm rixtə. Nəmidunin çərə? معلوم نیست. یکی میگه عاشقه، یکی میگه سختی هایی که کشیده، میگن رقباش اینجوریش کردن یا جدا شدن از زنش. مگه زن داشت؟ بله، زن و یه بچه. البته هیچ خبری از ما نیست. Kapıyı belə açıq bu. Pərdəmişi qəlbəmiz.
همش تو خودش از همه بریده، کاری هم به کسی نداره. اینشالا حسن گوی را دا حاله حسن جالا گوی را نگردن کنه سالی جالا گوی را گوی را گوی را گوی را سالی ها o birisi sağlamız değil, sağ. O kadar bunu bilmemişim, bu isteği eş sağlam, bunu kalmam, bilmirem bunu ben. Öyle bir bunu bilmirem, bak şöyle eşi sağlar ya. Öyle bir bundan haberim yok da, şöyle mi eşinizi sağlar? Bilmem şöyle bir ne tarifiniz var. Dedim ki, eşi sağlar. Öyle bu sefer çektiğersen iş, benim de sözüm yaşadı sen nevziyle. Bu top, bu vaziyat, bu hikayet ile hiç bilmirem ne kadar uzak. Bir adam bilsin görsün bak bu yanına beni. Başımızı salırsan, neye şöyle salırsan, bir mutevessih ola, bak hiç bilmirem. Haberimiz yoktu. Akı bunların ki korkusu yoktu. O meyle ki başının üstünde mikrofondu, sesini tutu. Bu birisi de durbindi. Aman ki o gün geldin kuşada vurdun üstünden. Veya biz hiç istemeyiz seni incide. Ben de bu daha deyirem de, ben de bu daha arz edirem ki, koy kardeş bir mutabessil ola. Şöyle ehsinizi sal, hem olur ehsinizi salırsan daha. Diyir belli. O daha görürsen ki televizyon özü nişan verir. Nasıl olacak neyse şey? Çok hoş gelmişsin beyo. Biz çok söndük ki geldiniz. Bu hem bir neçə kəlmə danışaq. Bəs avanın huzurunu ərz eləyəm ki, bunların bir zatları var, bir uzun bir sözdür. Bəs avanın huzurunu ərz eləyəm ki, bak bu sənət yaxşıdır, bu elə yaxşıdır. Baxırıq da, bu elə bir zatdır, bir sözdür, mütələn bir zatdır. Həsənin düşanında biri var idi, topuz adı vardı belə.
Aa, belə qoxmalıdır ki, belə əzayib bir zatdır. Mən tar salırdım, qoxumdan çalmadım. Bir uzun bir sözdü, bir dənə uzun dəmirdi. Başında belə topuz adı vardı. Böyük ağ, biz də dedik ağrıya, xarş edirdik ki, onu gətirməyələr. Gətirməyələr. Dedim, beşə də həyşə də, dedim, aa. Dükkandan o Həsənin dükkanından o uzun təşkilatı bəlkə dəyişəsən, baba nədir bir uzun dəmir, daha belə burulur bu yana yana. Başında belə qərə top, əzaib məzaib belə qərəsiz adı vardı. Dedim bəlkə onu yığışdıra, o dosu yanı. Bu birisi dosu ya da anladım ki, sinə yaxsıdır adı, yaxsı bir sözdür. Yoxda, demişim onu dəyişə, ayrısın kulardan cəhdiyə, bax kulardan. Çok yaxsıdır, yaxsıdır. Yaxsıdır, bəli. Darıq duymaz da. Yaxsıdır, bəli. Aynı cəhdiyə, kulardan cəhdiyə söz. Böyük ayı, övündə ki varsan, rahatsan, yaxşı qala bilirsən. Xeyhardan rahatsam, xeyh valla. Xeyh baba, bir dənə dəxmədir, bir dənə tükandır, bir dənə dəxmə. Bir zıqqına bir yerdir. Biraz əsası yəsat daşıyıb gətirmişəm orada, geçinirəm. Elə hər gün qanat quyruq salıram, görüm bir dəstəmdaş verərlər. Çəkiləm gedəm, oturam orada. Onları da dərdə deyənlərin yuvam gətirəm, kəsir edə dağla. Böyük ağa, bir gün ağır pirniyə ilə gəldik bir övə də. Görsələk daha çox heç dadını yoxdur. Elə bir biraz işim əsşi olur da, təşkilatçısı heç dad yoxdur. Elə bir işim əsşi olur, dilxor olam, təşkilatçısı heç dad yoxdur. Bir iki dənə pətuda qalmışam. Biraz təşkilat cəbbaxanadır da, ev elə bir cəbbaxanadır, amma dünyada adam nə deyir, mənzur nədir, yoxdur. Ev elə bir cəbbaxanadır. İndi neçildir? Hər nə mənə qazanıram, elə gətirirəm, ərzad alıram, hər şey alıram, ərzad alıram, hər şey alıram. Fərmən, elə bir doğrudan cəbbaxanadır. Mən nə mənə deyirəm, mənzur nədir? Yoxdur. Rahətlik, yorğan döşək, əl-əyaq yumaq. Bu 5-10 qismət şeylər yoxdur, suzat yoxdur. Odur ki, biraz müdəyimə gəlir də, gələrlə qalarla mədəl. İnşallah zindəqanlı qalınca durdurman zindəlik kimi edilə biləmə. O zaman ki, eybi yoxdur da, fərq gətirirsiniz. Xüsmət edərsiniz. Şeref bu avuşlar ilə tamdaş verələ verməyiblər, mənə nədən olandan verməyiblər, bu da bellədir. İndi mənə nədən olandan bellə daldalandan keçinmir. Elə bu da böyük. Verməyib, bələkdən olandan burada, burada. Haa. Keçinmir bellə. Mərhəmət eləməyiblər, bu şeyh nə zaman varım bu verərlər? Bir dəstə şəhərimizdə damda şöyəlliyə adam gedir orda. Tövbələni keçsin. Bura ki, yaxsıyacaq, sən geçir, oturuyordun burada da. Mən sənəm dəyəm. Canım, orda mələzəb olursam, dur gəl bura. Sənə baxdı gəl bura. Sənə əzəb baxdı gəl bura. Dur gəl bura bura. Hələ, orda yer var. Ne ver mene, o da ki yerin orada kenarsın. Hele hepsini ver mene, sevgi orada. Şefin söz alsın. Ay sağ ol. Ne ver mene, bu ikisi kadar. Ağa var.
Rüya, ne çeldi bu da sen? Oh, burada üzülem de felerim. Felekten olanlarım burada üzülem. İnanın. İnanmışsa, dünyaya gelenle gözümüze sarılan burada üzülem bu yuvada. Rüya, bunlar ne menediler Yılmaz'ın bunlar Ular terhidut-i terehtan, oraktan, derdemirden zattan, tesbihten zattan, kerpiçten zattan. Böyle daha ruzikarın o teller bazarın şeylerinden, teşkilatlarından takış etmiş. Ya yerim ki yaksadı. Ziyazı var ama daha bir hesap. Ya bu ne kitabıdır? Aşağıdır da şimdi diyelim sizin huzurunuza bir tane. Şimdi sizin huzurunuza bir tane arz edelim. Yem gezer bağda yemezsi boş bak. Ba mahir ki ecelin işini boş bak. Thank you.
həmin ədi şəhnisin? Onu özüm cızmışam orada. O bir gecə idi, darıxırdı. Onu orada elə cızmış, oraya cızabildim oraya. Bir gecə idi, darıxırdı o. Darıxırdım, onu orada cızalırdım ki gün soğuşsun da, gecə soğuşsun. Veya bağışla da, bir dəfə sənə müzahım olmuşuq. Ha, geldi bir zarar konar şimdi. Ben de dedim de gün değildim ki bile özde bir de ne zıkkıla tükandı. Ne azap olmayası neye uğradı da değildim ha. Gün yüzden kulluğu kızar zelirdim da değildim bir de ne tükandı. Müzahim değilim inanına inanmırız. Bir üç dört defa sözü düştü dedim bir de ne tükandı. Orada dallalanma. Körüm ne zaman damdaşımızın da cimi ve rezakla vermeyipler. İndi körüneye yolumuz düşse bir zıkkını tüşanlı da indi. O üzüller ne şahdi? Nazik ile o zayıf bir vera üzüklerden bile veraktır. Yoksa da üzükler savuşsun da gün geçsin. Əksidə qalsın elə özündə də, deyilsən. Yaxsı da. Cəvanlığın əksid elədi. Bəli, uşaqlığın əksid. Siz dünyaların insanlarından, balalarındansınız. Biçare elle değildi ona, elle bakıram. Kuman ile dünyada eteğden başa her zada yandırıpla da, her zada. Beyinden de koymayıpla gezer, razı olmayıpla beyinden gezer. Bir beş altı tane deskaktan zaten, teşkil etten zaten başarırım. Yaxsı izaza vermeyiple, yaxsı bedeni, palpaltağı zadı yetirememişim. Yaxsı karını zadı, isullu saklayamamışım. Belə demi də Allaha təvəkkül hardan düşdü. Bunun da yol göndəmini yaxşı tapmamışıq, bunun yol göndəmini. Bunun yol göndəmini də yaxşı tapanmamışıq. Deməli, nənədən olandan o biçarənin rəngi niyə ellədi, hər zükuman yanırıq. Həyat hanı, su hanı, ot hanı, bərk hanı, zindəki hanı, paltar hanı, bəqəzi hanı, pul hanı, qazanmaq hanı, razılıq hanı. Yar hanı, əhləyal hanı, dudu duman hanı, zindəki hanı, paltar hanı, qanun hanı, qaza hanı, dustaşına hanı, pul gətirən hanı, əldən tutan hanı. Heyvan neynəsin, kuman ətəkdən başa, neçə rejə nəvədir bunlar, məramdılar uzu gəlirərza, avalıq, kakalıq, qovrəlik, kiçilik, lütdük, yazıqlıq, böyüklük. Hamısına şu manetekten başka heyvan geldi. Hamısına. Müzik
Hadi sağ ol. Hadi koy bir yere lan bunu. Evet. Şanımız olan Edvard'a satıldı. Şanımız olan Edvard'a satıldı. Yok, bu ertsin ne ertsidir? O da diyor ki Hayyam'ın ertsidir, o Hayyam'ın. Hayyam'ın? Hayyam eğer zebaz-ı mesti hoşbaş, bağdavle ruhi eğer nişesti hoşbaş. Bu da Hayyam'ın şeylerindendi, o Hayyam'ın. Kayyam'ın, bu evet. Yoksa sizi ben. Kayyam ne diyor? Kayyam, eğer zebade mesti hoşbaş, o da onun devresi. Evet. Kayyam'ın devresiymiş de, özünün hoş zamanıymış. Aha. Kayyam okuyup şeyle de, Kayyam, eğer zebade mesti hoşbaş, bağdare ruhu eğer nişesti hoşbaş. Kayyam özüne okuyordu, o zamanlarıydı da, onların da o zamanla yıkılan zamanlarıydı. Onlar da musikini zatı bir yerine oluşamanı zatı getirip o yere, talep değilim ve o ruzi cerrahi, bak o dayanın zamanıydı. Cevanlığın zatın eşkin, hoş zamanı. O ille ehsin saldırıp da, ille şamanı sevmeyen, özür ehsin saldırıp. Kayyam ne deyir, deyir ki bu devran bana rahatsız etti. Eşidirsen, biz zahmet çekmişik avıya zada, bir erbaba zada zahmet çekmişik. İndi de benim mesle zamanımdı, indi de benim eşki zamanımdı da. O kişinin gezavetini getirdim bu söze ki, eşidirsen, çok beter gezavet. Doğrudan lan ağzım Kur'an kimin söz değil adama. Bes indi de ben yıkılmışım, indi de ben mesle, indi de ben çamanımı salıram, beşem bana neşe. Mən yıxılam, alısı duram, oxuyam, Xəyyamın əhsidir də orada. Tazə vəziyyət şun incüri nə bud? Barham mi dedim, mixo, sancaq tu bədəniş vuru mikərd. Yə ahənalat əz quşt pustiş avizun mikərd. Mi gəftim, ağa, in çi kariye? چرا خودت عذاب میدی؟ همش میگفت آقا شما نمیدونین. Sen benim yarımsan, özledim ben sen. Eşimden derdimden sen bir beraber.
gözünü yaşlısın. Yarımı görmesem yeğimden ölmem. Yarımı görmesem yeğimden ölmem. Sen benim zansan vazgeçmem sen. İşinden derdinden sen bir gömem. Benim yarımsan az verirsen eşimden derdinden sen bir gömem. Yeşil sen. Biz sizin hizmetinizde kor veririz. Heyvan yaxşılar zəndi. Çox möhtərəm adamdır. Yaxşı bir zatdır. Yaxşı tamaşalı fərzəndi. Yaxşı bir zatdır. Əmniyyət verməyib, sədif qalıb, əmniyyət verilməyib. Əmniyyət verməyib, sədif qalır. Tapal da gətirirlər. O qədər musiqidən var ki, ben musiqidən bu təsnif ayandadır. Bəlkə görəsən tez əlim qoydu gözünün üstünə. Canım elə, bu təsnif məndə. Bu təsnif elə əmoğluda, bir boğluda, bu dört dövlədə. Əfşarı salınmışlar, Ahmədin bilim, sarmızra, bu nə mənədir? Canım, valla billə, Quranın dostun elə bizim birimizdə, tükanda. Bu yan oyandadır, bak, o ki, əlbaf, inşallah bir kərəm eləyə, bir törəl adamın əlindən tutar. Paltarı zadı ki, yayının adam, vəziyyatı dəyişər. Qəzaməzanın izafəsini zadını bırak adam, bir iki sərin ruzi muzi. Dəri qasar, sıxar gedər, üzümüz zat qırqını düzələ, bir şey yaxsıdır. İşləri, rahat əlim yox, o da mənim sənətimdir də axı. Elə bir biz bir yerə varid olduq, təşrif apardıq bir dənə ölkənin, bir dənə ağanın hüzurinə. Axı elə bir deməsin bə heç bə, bunların sənətləri nədir, nə iş görərlər. Böyükdə demə bə biraz tarzənliyi öyrəşibdi, kitab sat oxuyubdu, bu bizi kitablardan, sənətlərdən oxuyub. Baba, sizin sənətiniz elə budur, daşıqlığınız odur. Bəlim da. Bəli, elə bir bunlar mühəndizi qismətlərdir. Bunlar mühəndiz vəziyyətləridir. Bəli, elə bir din məsələ yaxsıb olaraq icazə versələr, din məsələ. Eşidirsən? Mən öz dediğim tarı çalsam əyə, öz dediğimi fələk yetirsə, bu böyük nə məni arzılayır, otardan nə axtarır? Bu nə mənəni axtarır, razı yıxtar sana yaxsıdır. Bu nə mənəni deyir, nə quşən axtarır? Baytalı tarsalmaq, iki dənəsin bu yandan, üç dört dənəsin o yandan, bir parça bu yandan, biraz o yandan, yox adamın elə bir ürəyə soğuyurum. Faydası yoxdur biraz bu yandan, bir iki dəsnibdən, bir zərrə buradan, bir zərrə oradan. Faydası yoxdur. Bu hansı tarzənliyi arzulayır, axtarır, fələk onu yetirsə heç kəs satmaz. Thank you.
Bizi şuğda razıyam. Bu efil satmağa razıyam. Senetlerin o efil satacıyam. Ya o zəbələrdən o ellilərindən razıyam. Hələ. Hələsi o zəbələrdəndir. Ya da bir dənə tüşənlərdən bazarda bir tüşən nezələ biləməm. Gedəcəyəm o sənətə. O təşkilatlardan gətirəm tüşəndə satan millətə ağalara. O qırmızı, sarı, göy, yaşıl ətilərdən. Bir zaman onlardan alışveriş edeyim. Tarzanlığı isteyirəm, biraz üyəyim, soğuyam.
O sənətə razı olurum. Sənətlərin o ruhiyyəlidir. Yine biraz ilmi əsrimət rizat adam. Günün sovarda. Bu birisi sənətlərdə sıxınır adam. Çiriyir adam. Böyle özüm de istesen önünde bir tane tarımla özümün. Ne evimde hayır, orada yok. Niye? Böyle tüşandı da, kusaldı, yaksılığı yoktu. Yine dekmedi, tüşandı da. Burada öyle bir yaksılığı yoktu. Sarkoşun üstlerinde duruyor şer.